Herkese salam. 5-ci sinif dərslərinə davam edirik. Unit 11 Different Jobs and Different People. Bölümə 11 Müxtəlif peşələr və müxtəlif insanlar. Və dərsimizin adı Yes My Job. Mənim peşəmi tapın. Baxırıq exercise 1, çalışma 1-ə. Match the people to their jobs. İnsanları peşələri ilə uyğunlaşdırın. Then listen and check your answer. Sonra qulaq asın və cavablarınızı yoxlayın. Birinci sözümüz a teacher, müəllim. İkinci şəklə uyğun gəlir. A farmer, fermer. Üçüncü şəklimizə uyğun gəlir. An engineer, mühəndis. Səkizinci şəklimizə uyğun gəlir. A waiter, afsiyant. Yedinci şəklimizə uyğun gəlir. A doctor, həkim. 6-cı şəklimizə uyğun gəlir. A firefighter, yanğın söndürən. 4-cü şəklimizə uyğun gəlir. An artist, rəssam. 1-ci şəklimiz. A pilot, pilot. 5-ci şəklimiz. A singer, müğənni. 9-cu şəklimizə uyğun gəlir. Gəlin yoxlayaq. An artist. 2. A teacher. 3. A farmer. 4. A firefighter. 5. A pilot. 6. A doctor. 7. A waiter. 8. An engineer. 9. Ve cevapları yoxladı. Keçirik növbəti çalışmaya. Look at the jobs in exercise 1 and find. Birinci çalışmadakı peşələrə baxın və tapın. Who constructs buildings? Burada example verilib, nümunə. Kim binaları tikir? Qarşısından an engineer, mühəndis cavabı verilib. Bu tərzdə biz cümlələri tamamlamalıyıq. Baxaq növbəti cümlələrə. Demək, birinci cümlədə belədir. Who helps people when there is a fire? Alov olanda, yəni yanğın olanda insanlara kim kömək edir? Olacaq yanğın söndürən. A firefighter. Yanğın söndürən. Sonra ikinci. Who flies a plane? Kim təyyarə uçurdur? Cavab olacaq pilot. A pilot. Növbəti üçüncü, who draws pictures? Kim şəkil çəkir? An artist. Rəssam, an artist rəssam deməkdir. Who works in a hospital and helps sick people? Kim xəstəxanada işləyir və xəstə insanlara kömək edir? Cavabı isə a doctor, həkim olacaq. Növbəti, who works at a restaurant? Restoranda kim işləyir? A waiter, afsiyant olacaq. 5-ci qeyd etmişəm. Who sings songs? Kim nəğmə oxuyur? Yəni mahnı oxuyur. A singer, müğənni olacaq cavab. Who works on a farm and looks after animals? Kim fermada işləyir və heyvanların qayğısına qalır? Burada look after qayğısına qalmaq mənasını verir. Look'dan sonra bir neçə söz önlər işlənir ki, onlar mənanı dəyişir. Tutalım, look at baxmaq, look for axtarmaq, look after qayğısına qalmaq. Söz önlər vasitəsilə cümlədə məna dəyişir. Sonra, demək, 7-ci oldu a farmer, fermer oldu. 8-ci, who teach students? Kim şagirdləri öyrədir? Cavab olacaq, a teacher. Gəlin dərsimizdə olan yeni sözlərlə tanış olaq. Birinci sözümüz advice, məsləhət, feel, hiss etmək, meet, görüşmək, healthy, sağlam, excited, həyəcanlı, wear, geyinmək, dangerous, təhlükəli, save isə təhlükəsiz deməkdir. Bu sözlər bir-birinin əksidir, antonim sayılırlar. Amazing, sünkar, carry, daşımaq, igan, odlu silah, tüfəng, frightening,
qorxulu. Catch, tutmaq. Other, başqa, digər. Feed, yedirtmək. Grow, böyümək, böyütmək. Və yaxud yetişmək, yetişdirmək. Belə də verə bilərik tərcüməsin. Product, məhsul. Və sonuncu sözümüz tired, yorğun. Və növbəti üçüncü çalışmaya başlamamışdan əvvəl sizi bir qayda ilə tanış edim. Sonu ed və ing ilə bitən sifətlərdən söhbət edəcək. Sonu ed ilə bitən sifətlər hissləri bildirir. Sonu ing ilə bitənləri isə əşyaları və vəziyyəti bildirir. Burada bir example bölüşmüşəm. Misal üçün, I feel bored because the film is boring. Mən özümü darıxmış hiss edirəm. Burada baxırsınız, sifətin sonunda ed şəkilcisi var və hissimi bildirdi. Mənim hisslərimi bildirdi. Mən sıxılmış, yəni darıxmış hiss edirəm özümü. Çünki the film is boring. Çünki film darıxdırıcı idi. Buradakı sifətin sonunda isə ing şəkilcisi var. Artıq burada vəziyyəti bildirdi. Filmin sıxıcı, darıxdırıcı olmağını bildirdi. Gəlin mətnə başlayaq, tərcümə edək. Orada da bir sıra sifətlərdə izahını davam edərik. Demək, üçüncü çalışmada deyilir. Children are playing a guessing game. Uşaqlar tapmaca oyunu oynayırlar. What jobs do you think they are describing? Necə düşünürsən, onlar hansı peşələri təsvir edirlər? Gəlin baxaq birinci şəklimizdə mətnə. I always wear a white coat at work. Mən həmişə işdə ağ xalat geyinirəm. I meet many people every day. Mən hər gün çoxlu insanlarla görüşürəm. They have health problems. Onların sağlamlıq problemləri var. I give them advice about food and vitamins. Mən onlara qida və vitaminlər haqqında məsləhət verirəm. They feel better and thank me. Onlar özlərini daha yaxşı hiss edirlər və mənə təşəkkür edirlər. I feel excited. Burada gördüyünüz kimi excited sonu ed ilə bitən sifətdir və his həyəcanı bildirdi, hissimi bildirdi. Mən özümü necə hiss edirəm? Həyəcanlı hiss edirəm. I like helping people. Mən insanlara kömək etməyi xoşlayıram. It's very exciting. Bu çox həyəcan vericidir. Demək, birincidə excited mənim hissimi bildirdi və ikincidə isə vəziyyət izah olundu. Bu çox həyəcan vericidir. Və kim olacaq, hansı peşə olacaq? Mən ağ xalat geyinirəmsə, xəstələrə kömək edirəmsə, demək, a doctor olacaq. Peşəm həkimlikdir. Həkimdir, a doctor. Sonra ikinciyə baxırıq. My job is one of the most dangerous jobs. Mənim peşəm ən təhlükəli peşələrdən biridir. I wear a uniform and carry gun. Mən forma geyinib və silah daşıyıram. Demək, wear geyinmək deməkdir, carry daşımaq, qan isə silah mənasını verir. Mən forma geyinib silah daşıyıram. People think that my job is frightening because I catch dangerous criminals. İnsanlar düşünürlər ki, mənim işim qorxuludur, çünki mən təhlükəli kriminalları, kriminalistləri tuturam. Catch tutmaq deməkdir. Tutmaq mənasını verir və deyir ki, mənim peşəm necədir, qorxuludur. Burada vəziyyəti izah edir. But I am not frightened at all. Lakin mən qətiyyən qorxmuram. Burada isə hissimi bildirdi. It's great to help people and keep them safe. İnsanlara kömək etmək çox möhtəşəmdir. Kömək etmək və onların təhlükəsizliyini qorumaq möhtəşəmdir. Demək ki, mənim peşəm nədir? Nə peşəsidir mənim peşəm? A policeman, polis işçisi. Baxırıq növbəti üçüncüyə.
I work with children. Mən uşaqlar ilə işləyirəm. I teach them a lot of things and it's amazing. Mən onlara çoxlu şeylər öyrədirəm və bu çox heyrətamizdir və yaxud hüsünkardır. Belə də tərcümə edə bilərik. Möhtəşəmdir və yaxud əladır, belə də deyə bilərik. My lessons are not boring and my students never feel bored. Mənim dərslərim sıxıcı, darıxdırıcı deyil. Demək, boring burada vəziyyəti izah etdi. Və mənim şagirdlərim heç vaxt özünü darıxmış hiss etmirlər. Demək, burada isə hissi bildirdi. They say that our lessons are fun and they enjoy learning. Onlar deyirlər ki, bizim dərsimiz əyləncəlidir və onlar öyrənməkdən zövq alırlar. Demək, burada hansı peşə olacaq? Əlbəttə ki, a teacher olacaq, müəllim olacaq. Baxırıq dördüncüyə. I fly planes to do my job. Mən peşəmə etməkdən ötürü neynirəm? Təyyarə uçurduram. I visit many countries and meet people from all over the world. Mən çoxlu ölkələrə səyahət edirəm və dünyadan insanlarla, dünyadan olan insanlarla görüşürəm. Bütün dünyadakı insanlarla görüşürəm. I am interested in learning about other cultures. Demək, burada interested nəyi bildirdi? Mən maraqlıyam, yəni bu mənim hissimi bildirdi. Nəyə maraqlıyam? Başqa mədəniyyətləri öyrənməyə maraqlıyam. I usually learn some words in other languages. Mən adətən başqa dillərdə bəzi sözlər öyrənirəm. My job is very interesting and I love it. Mənim peşəm çox maraqlıdır və mən onu sevirəm. Demək, burada isə vəziyyəti izah etdi, interesting. Və peşə hansı olacaq? Əlbəttə ki, pilot olacaq. I have a lot of work to do every day. Mənim hər gün etməyim üçün çoxlu işim olur. I usually get up at 5 o'clock every morning and I have a big breakfast. Mən adətən hər səhər saat 5-də yataqdan qalxıram və böyük səhər yeməyi edirəm. Then I feed the animals. Sonra mən heyvanları yedirdirəm. Feed, yedirtmək mənasını verir. I have got cows, sheep and rabbits. Mənim inəklərim, qoyunlarım və dovşanlarım vardır. I grow vegetables and plants. Mən tərəvəzləri və bitkiləri böyüdürəm. People like my products because they are fresh and healthy. İnsanlar mənim məhsullarımı xoşlayır, çünki onlar təzə və sağlamdırlar. I go to bed early at night because I feel very tired at the end of the day. Mən gecə yatağa erkən gedirəm, tez gedirəm, yəni yatmağa tez gedirəm. Çünki mən günün sonunda özümü çox yorulmuş, yorğun hiss edirəm. Daha doğrusu, yorğun hiss edirəm. Tired, demək burada hissimi bildirdi mənim. Hiss bildirdiyi üçün sifətlərinin sonunda idi şəkilsi yəqin ki, görə bilirsiniz. My job is tiring, but I love it. Mənim işim yorucudur, lakin mən onu sevirəm. Demək, hansı olacaq, hansı peş olacaq? Əlbəttə ki, fermer olacaq. Keçirin növbəti səhifəmizə. Növbəti səhifəmizdə dördüncü çalışmaya baxırıq. Look at the blue words in exercise 3 and complete the rules. Üçüncü çalışmadakı mavi sözlərə baxın və qaydanı tamamlayın. Burada qeyd olunub, adjectives that end in, describe feelings, demək, sonu nə ilə bitənlər hissiyatı təsvir edir. Əlbəttə ki, sonu ed ilə bitən sifətlər hissiyatı bildirir, bayaq qeyd etdim. Adjectives that end in ing, describe a thing or a situation. Demək, sonu ing ilə bitən sifətlər əşyaları və vəziyyəti demək təsvir edir. Baxırıq 5-ci çalışmaya. 5-ci çalışmada deyilir. Look at the pictures and choose the correct option. Şəkillərə baxın və düzgün
Fikri seçin. Baxırıq birinci cümləyə. Birinci cümlədə deyilir. I am a waiter. Mən ofisiantam. My job is tired olacaq, yoxsa tiring olacaq. Demək, burada peşədən söhbət gedir, vəziyyətdən söhbət gedir və ona görə deyəcək ki, my job is tiring. Demək, ikinci sözümüzdür. Burada qeyd et, buradakı ikinci söz tiring. Sonra baxırıq ikinci cümləmizə. I am tired or tiring. Mən, demək, burada hissiyatımdan söhbət gedir. Yəni, yorğunam, belə desək, hiss bildirən sifətlər sonu ed ilə bitənlərdir. I am tired olacaq birinci. Mən yorğunam. I want to have a break. Mən fasilə etmək istəyirəm, ara vermək istəyirəm. Üçüncü cümləyə baxırıq. I am an artist. Mən rəssamam. I love my job because it's excited olacaq, yoxsa exciting olacaq. Mən öz peşəmi sevirəm, çünki o, demək, burada vəziyyətdir, ona görə exciting olacaq. Çünki vəziyyəti təsvir edən sifətlər dedik ki, sonu ing ilə bitirir. Exciting. Demək, dördüncü cümləyə baxırıq. It's a frightening olacaq, yoxsa frightened film olacaq. Demək, burada hansıdır? Burada əlbəttə ki, vəziyyət təsvir edilir. Ona görə olacaq. It's a frightening film. Birinci olacaq. Bu, demək, qorxulu filmdir. I don't want to watch it. Mən ona baxmaq istəmirəm. Burada vəziyyət izah olunduğuna görə frightening olacaq. Birinci. Beşinciyə baxırıq. I feel bored olacaq, yoxsa boring olacaq. Mən özümü sıxılmış, darıxmış hiss edirəm. Nə cür olacaq? Hissi bildirən sifətlərin sonunda ed dedik olur. Ona görə deyəcək ki, I feel bored. Mən özümü darıxmış hiss edirəm. Because the lesson isn't. Çünki dərs interesting olacaq, yoxsa interested olacaq. Çünki dərs maraqlı deyildi. Vəziyyət burada izah olunacaq. Ona görə interesting-i seçəcək. Çünki vəziyyəti bildirən sifətlərin sonu ing ilə bitir. Baxırıq növbəti çalışmaya. Növbəti 6-cı çalışmada deyilir. Look at the pictures in exercise 1. Birinci çalışmadakı şəkillərə baxın. Ask and answer the questions. Suallara cavab verin. Birinci sualımız belədir. Sualımız belədir daha doğrusu. Which job do you think is tiring? Why? Hansı bir şey düşünürsən ki, tiring yorucu deməkdir. Yorucudur. Why? Nə üçün? Siz burada qeyd edə bilərsiniz. Tutalım ki, which job do you think is boring, darıxdırıcıdır. Why, nə üçün də qeyd etməlisiniz. Sonra yaza bilərsiniz və yaxud which job do you think is interesting, hansı peşə düşünürsən ki, maraqlıdır. Və yaxud which job do you think is exciting, hansı peşə həyəcanlıdır. Və yaxud which job do you think is frightening, hansı peşə düşünürsən ki, qorxuludur, why, nə üçün də qeyd etməli. Mən burada yazmışam birini, gəlin baxaq. Mən burada birini qeyd etmişəm, misal üçün, which job do you think is interesting, why? Necə düşünürsən, hansı peşə maraqlıdır, nə üçün? Mən yazmışam, I think it's interesting to be a teacher because you teach students. Mən düşünürəm ki, müəllim olmaq maraqlıdır, çünki siz şagirdləri öyrədirsiniz. Siz başqalarını qeyd edə bilərsiniz. Baxırıq növbəti çalışmaya. 7-ci çalışmada deyilir. Write a short description of your favorite job. Sizin sevimli peşəniz haqqında qısa bir məlumat yazın. Demək, burada məlumatlar fərqli ola bilər. Çünki hər kəsin fərqli sevimli peşə sahələri ola bilər. Mən burada qeyd etmişəm. Gəlin baxaq. Qısa şəkildə belə qeyd etmişəm ki, I want to be an artist. Mən, demək, rəssam olmaq istəyirəm. Because I love painting. Çünki mən rəsim çəkməyə sevirəm. Colors make me happy. Rənglər məni xoşbəxt edir. Siz başqalarını da qeyd edə bilərsiniz. Demək, 8-ci hissə oyundur, oyundan söhbət gedir. Describe your favorite job and ask your group members to guess it. Sevimli peşənizi təsvir edin və sinif yoldaşlarınızdan
onu tapmağını xahiş edin. Baxırıq növbəti mistake detectə. Find vocabulary mistakes. Səhvləri tapmalıyıq. Gəlin baxaq. Birinci cümləmizi oxuyaq. Birinci cümləmiz belədir. This book is interested yazılıb. Bu kitab maraqlıdır deyərkən vəziyyət bildirirsə burada. Baxırıq ki, vəziyyət bildirir. Və sonunda sifətin ing olmalıdır. Interested olmaz. Interesting olacaq. Bu kitab maraqlıdır. I want to read it. Mən onu oxumaq istəyirəm. İkinci cümləyə baxırıq. Look, bax. My favorite teacher is there. Mənim sevimli müəlliməm oradadır. I am exciting. Mən həyəcanlıyam deyərkən hissimi bildirir. Həyəcanlıyam deyərkən exciting deyə bilməli. I am excited olmalıdır. Çünki həyəcan his bildirən daha doğrusu sifətlərin sonu ed ilə bitir. Orada excited olacaq. Sonra this story is frightened. Demək hekayə hekayə qorxuludur deyərkən burada ed olmaz sifətin sonunda olacaq frightening. Qorxuludur. Vəziyyət bildirəcək. Burada mən qeyd etmişəm. Üstündən xətt çəkib frightening qoymuşam. I don't want to read it. Mən onu oxumaq istəmirəm. Yəni hekayə qorxuludur. Mən onu oxumaq istəmirəm. Sonra baxırıq. I bought it. Burada əslində bought düzgün yazılıb. Lakin burada to be-nin forması olmalıdır. I am bought it. Belə olmalıdır cümlə. Let's go out and have fun. Mən darıxıram. Gəl çölə çıxaq və əylənək. Demək, burada to be-nin formasından istifadə etdik. Qoyduq I am bored. Bu qədər. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənə dək.